Şəhidlərin şücaəti qürurla xatırlanır. Bu tarixi yaşatmaq və gələcək nəsillərə ötürmək məqsədilə yeni kitablar da nəşr olunur. Aprel döyüşlərinə həsr edilən daha bir kitab işıqısı görüb. Vətəni şücaətinlə sevdirənlər. Aprel döyüşləri şəhidlərindən bəhs edən kitab belə adlanır. Nəşrdə zəfərə gedən yol, öncə vətəndir, dastan olan ömür, Şuşa Fatihi, mən bir igid tanıyıram adlı başlıqlar yer alır. Mərdliklə vuruşan qəhrəmanların həyatı barədə geniş məlumat verilir. Aprel döyüşləri ordumuzun peşəkarlığının, hərbiçilərin döyüş əzminin göstəricisi idi. 2016-cı ilin aprelindən başlayan qalibiyyət yolu 2020-ci ilin noyabrına dək davam etdi. Zəfərin səbəbkarlarını xatırlamaq və yaxından tanıtmaq hər kəsin vətəndaşlıq borcudur. Mən özümə borc bildim ki, şəhidlərin həyatı haqqında yazım. Özüm şəhid xalası olaraq, şəhid dadaşzadə Kənanın xalası. Burada şəhidlərimiz tərənnüm olunur, qazilərimiz tərənnüm olunur. Vətənpərvərlik mövzuda yazılmış bir kitabdır. Biz çalışdıq ki, bu kitabda vətəni şikayəti ilə sevdirənlər kitabında şəhidlərimizin əziz xatirəsini, dövlətimizi, dövlətçiliyimizi hər zaman uca tutaq. Kitabın Yasamal rayon Heydər Əliyev mərkəzində keçirilən təqdimat mərasimində şəhidlərin xatirəsi bir daha hörmətlə anıldı. Vurğulandı ki, belə nəşrlər xalqımıza zəfər bəxş edən igidlərin tanıdılmasında, vətən sevgisinin təbliğində mühüm rol oynayır. Nübar Rızayeva, Nuran Ələkbərli, Mədəniyyət Xəbərləri.